Hörmətli izleyiciler, haberi daha çox insanın görməsi üçün videonu beğenen əllərini sərt görməsin. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazir Sahil Babayev iyunun 20-sində jurnalistlərə verdiyi müsahibədə kobud səhv buraxıb. Yenilik az xəbər verir ki, Nazir Babayev post-müharibə dövründə sosial dəstək mövzusunda danışarkən Ali Baş Komandanımızın rəhbərliyi ilə Azərbaycan ordusu qəhrəmancasına öz torpaqlarını işğal etdikdən sonra ifadəsi birbaşa efirə gedib. Həmin video sosial şəbəkədə müzakirə mövzusuna çevrilib.